Bugün bilik günüdür. Kimi atasının, kimi də anasının əlindən tutub, əllərində gül dəstəsi. Körpə ürəklərində həyəcanla məktəbə yollanır. Bir də körpə qəlblərində şəhid atasının həsrəti ilə gedən uşaqlar var o məktəb yolunu. Atalarının əlini tutub gedə bilməsələr də, atalarının ruhu onları daima izləyəcək, atdıqları hər addımlarında. Bugün əlinə gül dəstəsi alıb məktəbə yollananlardan biri də şəhid Faris Həsənovun vətənə əmanət qızı Sevincdir. Şəhid xanımı övladının məktəbə getməsi münasibəti ilə paylaşımına bu sözləri qeyd edib. İntizarda olan gözlər ata axtarır və körpə ürəyindən gələn sözlərlə atası ilə bir dialoq qurur şəhid qızı. Salam ata, bugün də gəldi və mən artıq birinci sinifə qədəm qoyuram. Amma başqa uşaqlar kimi sevinmirəm. Atacan, bilirsən niyə? Çünki onların əllərindən tutub atası aparır. Mənim gözəl qızım nə tez böyüdü, birinci sinifə gedir, deyib qucağına alıb göylərə qaldırır. Sonra da alnından öpüb qucaqlayır. Amma sən yoxsan. Xeyir duamı ilk sən verəsən istədim. Ata nəfəsi balasını hər zaman qoruyarmış, bilirəm. Sən məni qoruduğun kimi. Amma anam sənin yoxluğunu hiss etdirməməyə çalışır mənə. Sənin kimi qucaqlayır, öpür, bağrına basır, mənə hər şeyin ən gözəlini alır. Amma atacan, bilirsən necədir? Alınmır. Ata nəfəsi başqa olur axı. Qızlar ataya bağlı olurlar. Mən sənin nəfəsinə bağlanmışam. Sən məni aparacaqdın, gəzdirəcəkdin. Amma indi mən səni sinəmdə gəzdirirəm. Şəklini bağrıma basıb, mənim də atam yaşayır. O bir qəhrəmandır, deyib, o şəklini əzizləyib öpürəm. Hər kəsə göstərirəm. Sənə əlim bu qədər çatır atacan. Körpə əllərimi heç zaman buraxma. Olarmı?